Prezident İlham Əliyev Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğana başsağlığı verib. Başsağlığında deyilir: Hörmətli cənab prezident, əziz qardaşım, Qaziyantep-Nizip yolunda baş vermiş nəqliyyat qəzası nəticəsində çox sayda insanın həlak olması və xəsarət alması xəbəri bizi olduqca kədərləndirdi. Sizə həlak olanların ailələrinə və yaxınlarına qardaş Türkiyə xalqına şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir. Yaralı xanlara şəfa diləyirəm. Allah rəhmət eləsin.